Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Sevib sevilme her bir gəncin haqqıdır. Oğlanların sevdiği kızlara etdikleri maraqlı evlenme təkliflerinin çox şahidi olmuşuq. Daha bir gözlənilməz evlenme təklifi isə Bakıda toyların birində qeyd alınıb. Azxəbər.com məlumat verir ki, gənc aktör Zaur Əliyevin iştirak etdiyi toyda onun sevdiği kız da iştirak edirmiş. Elə toyun içində Zaur kızın karşısında üzüyü çıxararaq ona evlilik təklif edib. Bu hadisə sosial şəbəkələrdə böyük marağa səbəb olub və bir çox izləyicilər tərəfindən paylaşılıb. Nə deyirik? Allah bütün gənzləri xoşbəxt eləsin. Amin.